Azərbaycan ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin 13 nəfərdən ibarət xüsusi əməliyyat qrupu mart ayının 3-dən başlayaraq Lənkəran rayonunda dəniz kənarı ərazilərin minalardan təmizlənməsi əməliyyatını davam etdirir. OVET-lər vaxtında tank batalyonunun poligonu kimi istifadə olunan ərazidə son aylarda bir neçə dəfə işlək vəziyyətdə olan hərbi sursatın əsasən də tank əleyhinə minaların aşkarlanması ilə əlaqədar Lənkəran şəhər icra hakimiyyətinin Respublika Nazirlər Kabinetinə müraciətindən sonra tapılan 200-ə qədər minanın təhlükəli və böyük olduğu sübuta yetirilib. Bugün isə aşkarlanmış daha 61 ədəd tank əleyhinə mina təhlükəsizlik tədbirləri çərçivəsində mütəxəssislər tərəfindən zərərləşdirilib. Anamanın mütəxəssisi Böyükağa Haqverdiyevin sözlərinə görə dəniz suyunun altında qalmış minaların yerlərini təsbit etmək üçün agentlik tərəfindən xüsusi olaraq dalcıqlar da bu əməliyyata cəlb olunub. Onun qənaətincə, dəniz səviyyəsinin son 20 ildə qalxması nəticəsində ərazidə olan 2 sovetdən qalma sursat ambarının suyun altında qalması təmizləmə əməliyyatını çətinləşdirdiyindən əməliyyat müddəti hələ bir neçə ayda uzana bilər. İntisar Ədalət qızı Rəhman Məlikov, Dünya TV.